bəzi cəhətlərdən kimlərəsə ola bilər, sadə gəlsin, ya qəribə gəlsin. Allah rəhmət eləsin Seyid Əzimi, onlara da öz dilində, şeir dilində bir cavab deyib. Deyib, hər kəs ki Hüseyn tək olmaz aşiq, zövqi, ələmi, cəfanı bilməz. Hər kəs İmam Hüseyn kimi aşiq olmasa, ağrının, acının dadını, ləzzətini, zövqini bilməz. Hamı zövqi yaxşılıqda, rahatçılıqda, səfada, ondan sonra necə deyərlər də, asantlıqda axtarır. Məsələn, deyirsən, durun gedən gəzintiyə, məsələn, filan yerə, istidi gedən orada sərinləşəyin. Hə, deyirlər, hə, oranın indi dadı var. Amma soyuqdur, qırğındır, deyirlər, bu soyuqda, qırğında nə gəzmək, məsələn. Amma elə deyir, hər şeyin özünə görə dadı var. Biz həmişə o məsələlərdə görmüşük, zövqi. Amma hər kəs ki, Hüseyn tək olmaz aşiq, hər kim ki, İmam Hüseyn kimi dini başa düşməsə, hər şəxs İmam Hüseyn kimi dini başa düşməsə, zövqi, ələmi, cəfanı bilməz. Cəfanın, acılığın, dərdin, zövqin başa düşməz. Məhəbbət ləzzətindən bixəbərdür mərdumi qafil, ya zahidi qafil. Qafil olan, qəflətdə olan camahat ya zahid. O beytlərin yerini qarışdırıram arada. Ha, o qəflətdədir. Füzuli, eşqi zövqin, zövqi eşqi var olandan sor. Füzuli də deyir, o adamdan eşqi soruş ki, onun eşqə görə zövqi var. Bir adam ki, nə eşq bilir, nə aşıq bilir, nə məşuq bilir, o ona eşqdən nə danışacaqsan? Ha, hər kim ki Hüseyn tək olmaz aşıq, zövqi, ələmi, səfanı bilməz, cəfanı bilməz. Nuş eyləməyən meyi bəlanı, keyfiyyəti kərbəlanı bilməz. Qalu bəladəki meyin, camın meyi nuş eləməyən adam, qalu bəladəki meyi nuş eləməyən adam, Kərbəlanın keyfiyyətini bilməz, Kərbəlanı başa düşməz. Onu din başa düşən başa düşür nədir? Dində fəqih olan başa düşür Kərbəladır nədir? Dini başa düşən hər dəfə bunu təkrar edirik, başa düşür ki, Kərbəlada gözəllik hardaydı? Kərbəlanın harasında gözəlliyi var idi? Onu din başa düşən başa düşür. Arif bu əzada sinə dağlar, Seyyid o şəhər ümidin bağlar. Hər kəs ki bu macərada ağlar, məhşərdə qəmu bəlanı bilməz. Hələ sən başa düşməsən də ağla, inşallah məhşərdə görəcəsən o, hələ o başa düşmədiyin vəziyyətdə, elə məsələnin zahirinə, işin məsələn görünən tərəfi, ki görünən tərəfi ağlamalıdır. Zülüm, ondan faciə, susuzluq, aclıq, hər növ insandan var və hər növ cinayət də onların üstündə tətbiq olunur. Bu ağlamalıdır. Bunun zahirinə də elə sən ağlasın, qiyamətdə sənə nədir, onun xeyri dəyəcək. Amma batinin başa düşsün, onda daha çox xeyri, ağlasın, daha çox xeyri dəyəcək. Onda nə olacaq? Hər kəs ki bu macərada ağlar, məhşərdə qəmu bəlanı bilməz inşallah. Allah Muhammed, Ali Muhammed xatirinə məhşərdə bizi İmam Hüseyn əleyhissalamdan ayrı salmasın.